Salam əziz qardaşlar, belə bir sanata çıxartdım satışa, çıxartmadım, heç satış deyil bu. Yəni, sanataların belini qırmışam, belə qiymət yoxdur. Heç arada bu qiymətə sanata tapa bilmərsiniz. Deməli, 2 motor turbo 2012-ci il. Motor, karopka, xadavoy əla vəziyyətdədir. Təkərləri təzədir, salon çox səliqəlidir. Salon ilə sizi tanış edeyim. Dəri salondur, çox səliqəlidir. Təkərləri də qaydasında. 2012 2 turbo. Maşının kosmetikasında yüngül problemlər var. Qiymət amma şokdur da. Yəni qiymət bu qiymətə bu ildə sanata tapa bilmərsiniz. Deməli, qiymət 14200 manat son qiymətdir, bir də ofis haqqı. 14200 manat son qiymət, bir də ofis haqqı. Əlaqə nömrəsi 050 561 90 21.